el sənətkar orkestriki her zaman elin yanındadır. Ona göre siz bugün büyük bir vəzifəni üstlənmişsiniz. Bugün büyük bir öhdəliyi yerinə yetirəcəksiniz. Aşk Nəbi necə sizin xeyir işlərdə iştirak edibsə, siz de bugün o ürəklə iştirak edin və bu gözəl Səbinə Şadlıq Sarayına bugünün səbəbkarları Əziz bəy və Rəsul bəy təşrif gətirirlər və onları müşahidə edir Azərbaycan Silahlı Qüvvələrinin dəyərli əskərləri, Qarabağ müharibəsinin qaziləri. Ürəkdən alqışlayırıq. Buyursunlar bugün sebepkarları. Azərbaycan əskərlərini salamlayaq. Bugünün sebepkarlarını salamlayaq. Amma ixtiyarım yoxdur, ustaddır, axsaqqalımızdır. Nə vaxt gəlib onun səviyyəsinə, yaş həddinə çatsaq, o zaman o haqqa sahib olarıq. Bir halda ki, israr eləyir, bəndə onun tələbəsi kimi, şagirdi kimi öz arzularımı bildirim. Bir halda ki, yenə də deyirəm, axsaqqalımız yanımda durur, ona da güvənib danışmaq istəyirəm. Nəbi Nağıyev bugün iki övladına toy eləyir. Kiçik toy eləyir. Əziz bə Rəsul. Elə onun ikisini də birdən çağıraq. Əziz Rəsul. Çünki bu adlar bir-birinə çox doğmadır. Xüsusən Əzizin adı. Çünki o kişini mən çox yaxşı tanıyırdım. Sazın, sözün dərin bilicisi idi. Qeyrətli bir kişi idi. Ürəkli bir kişi idi. Dəfələrlə məclislərdə bir yerdə olmuşuq. Mən onun həmişə cəsarətinə də xüsusi diqqət eləyirdim. Qoy ruhu çad olsun, yerində Nəbi kimi oğlu var, digər oğulları var, o cümlədən Əziz və onun qardaşı Rəsul kimi oğullar gəlir, adın daşıyan da Əziz buradadır. Bugün hər iki oğlumuza
Ya bundan sonralar artık kişiler cərgəsinə girir de şübhəsiz ki bir müsəlman qaydasına görə bu sünnətlə, bu qayda qanunla bunlar kişiler cərgəsinə daxil olurlar. Arzumuz nədir? Qoy əziz də rəsul da millətinə, elinə yarayan onun başını ucaldan oğullar olsun. Buna da heç şübhəmiz yoxdur. Yəqin ikisi də eşidirlər. Onlar elə ailə ocağındandılar ki, elə torpaqlandılar ki, onların bircə dənə vəzifəsi var. Qeyrətli olmaq. Ayrı işləri yoxdur. Çünki qeyrətli olandan sonra sənətin də mövqeyini, ailənin də, yurdun da, torpağın da hamısının mövqeyini qoruyacaqlar və bizə də qürur verəcəklər. O mənada mən düşünürəm ki, əziz kişi, rəhməti əziz kişinin ocağından çıxan oğullar da, qızlar da, o cümlədən nəvələri də Azərbaycan torpağına, Azərbaycan ruhuna, Azərbaycan milli mənəvi varlığına bütün ruhunla bağlı olan adamlar olacaqlar. Qoy bunlar, bu iki qardaş gələcəkdə 2000 qardaşa çevrilsinlər. Gələcəkdə 2000 ailə ocağına çevrilsinlər və sazımızın, sözümüzün, ruhumuzun qeyrətini ləyaqətlə çəksinlər. Mən Nəbini ürəkdən təbrik eləyirəm. Həqiqətən Nəbi Naqiyev də bizim Azərbaycan aşıq sənətinin bugün ortada olan əsas simalarından biridir. Mən onu dönüb-dönüb məclislərə çağırıram, tədbirlərə çağırıram. Həmişə başımızı ucağı eləyən bir sənətkardır. Və düşünürəm ki, bugün Azərbaycan aşıqlığında ən gür şaqraq səsi olan aşıqlardan biri şübhəsiz ki, Nəbi Naqiyevdir. Və gələcəkdə də onun bu yolu uğurla davam etdirəcəyinə inanıram. Çünki Nəbidə poetik istedad da var. Melodik istedad da var. Bir de Allah Teala'nın verdiği bir kişilik qeyrəti var. Bir cəsarət də var. Ürək də var. Ürək olması şərtdir. Onun yanında, ha hara getdi o yanında bayaqda meydan oxuyan Nazim Bahadıroğlu. İkisi bir qoşa qanat kimi bugün Gədəbəy açıqlığını, Azərbaycan açıqlığını çox ləyaqətlə təmsil edirlər. Mən onları oxuyanda həmişə İmran Əkbər kimi adamları yenidən gözümün qarşısına gətirirəm. İsfəndiyar kişinin ocağından yetişmiş gözəl sənətkarları görürəm və ondan qürur duyuram. Düşünürəm ki, aşıq Nəbinin, yəni Nəbi Nağıyevin qurduğu ailə ocağı Azərbaycan milli mənəvi varlığına həm saz söz anlamında böyük qürur gətirəcək, həm də sözün həqiqi mənasında bugün kişilik yoluna uğurladığımız bu iki yeni yetmənin simasında bir kişilik qürurunu yaşamağı, o qüruru axıracan qorumağı təqdim eləmək bizim hamımıza belə deyək ki, bir örnək kimi, bir nümunə kimi. Mən səndən qürur duyuram, fəxr eləyirəm, övladlarından da inşallah həmişə qürur duyaq, sevinək. Ürəkdən təbrik eləyirəm. Söz ustadımızın. Çox sağ olun. Mən məclisə belə başlamaq istəyirəm. 3 nəfər şagird məktəbə gelişir. Müəllim çağırır, dərsi bilmirlər, ona görə gelişiblər. Müəllim çağırır, birincisini çağırır, niyə gecikdin? Vallahi deyir, anam xəstə idi, anama dərman almağa getmişdi. Müəllim məhəl qalır ki, bu belədir. İkincisindən soruşur, niyə gecikirsən? Vallahi deyir, tramvay gec gəldi, mən gəlib çata bilmədim. Üçüncüsü başlayır ağlamağa, hə deyir, niyə ağlayırsan? Deyir, iki mahnı var idi, ikisini de dediler. Daha mənə söz kalmadı. Valla, Məhrəm Qasımlı o kadar geniş izah elədi ki, and olsun Allah'a, daha mənə ehtiyac kalmadı. Biləsiniz ki, Məhrəm müəllim, biz bir elin bir obanı, Azərbaycanın evladıyıq biz. Bu şübhəsizdir. Ama mən sizə deyim ki, mən Nəbini lap cavan vaxtından tanıram. Hələ yeni sazalandan ha. Bir dəfə gəldi ki, haradasa bu məclisdeydi, Nazimlə ikisi də. Ay, bunlar bir oqqa çıxartdılar orada. Heç o vaxt yadımdan çıxmaz. Dedim, ay, bunlar kimdilər? Dedilər, Gədəbəylidilər. Dedim, kimdir? Gəldim, tanış oldum. Onda məni saymır da, vecinə dalmadı. Nəysə. Ora, zarafatdır bunlar hamısı. Nəbi gəldik, tanış olduq, gördüm, ha, bu Nəbi dünya arenəsinə çıxan doğrudan da qeyrətli, namuslu, kişilik rəmzi olan bir insandır. Nəbi, bu günləri sənin bu iki evladın var. İki dənə evladına sünnət doyulur. Mən
qəlbən deyirəm, təbrik edirəm, ürəkdən sevinirəm. Sən iki böyük soldat yetişdirirsən. Mənim arzum budur ki, hər ailədə iki oğul evladı olsun. Mən istəyirəm ki, çox olsun Azərbaycan xalqı çoğalsın. Görəsən İngiltərədə deyirmə, İngiltərə, İngiltərə, biz Azərbaycan deyim bağırırıq. Niyə bağırırıq? Hələ ölməmişik, nə qədər əssəniz də, torpağımızı alsanız da, varıq, ona görə Azərbaycan deyirik. Yalnız ona görə deyirik. Elə bilməyin ki biz, bax o, məsəlçün, Fransa görən Fransa deyirmi, onlar dövlətini qurublar, möhkəmləniblər, oturuşublar. Amma hələ biz deyirik ki, görək haçan uğrayacaq, düzəldəcək, möhkəmlənəcək, bəli, indi möhkəmlənirik. Kəlbəcər alınıb, ha! Kəlbəcər alınıb, ha! Kəlbəcər! Aşqlar deyərdim. Mənim bir dostum var, aşqlar müsabiqəsi keçirir, müsabiqədə oturublar, axıra çıxıb birdən gədəbəyini bir nəfərdə kəlbəcəririb. Ya, yavaş, qırdırmırlar, qulaq az. Dostum mənə zəng edir, sən gədəbəyliyə SMS yollamayıb sənə qarışsan, sən yollayıbsan mı? Dedim, yox. Dedi, qulaq az. Yox, ona da yollamamışam, yalan deyirəm. Qulaq az. Dedim ki, axı, mənim gədəbəylim ondan biraz zəif çalır, zəif olur. Mən ona göndərsəm ədalətsiz olaram, mən onda vicdansız olaram, mən onda rəşid olmaram, mən mətqul olaram. Bu günləri hamımızın sevincimiz var. Nəbi, sənlə təkcə gədəbəy yox. Bax, o Mehdi Pur var, ha. Bax, o kişi... İran aşığıdır. Çox gözəl də çalır. Çox mənim ona hörmətim var. Mən onu çox istəyirəm. Onun xətrini. Allah qorusun onu. Çingiz bəyə eşq olsun. Xahiş edirəm. Qonaq da ona bir əl çalar. Öpürəm onu. Mən ürəyim çox söz deyil. Doludur. Amma deyə bilmirəm. Bu günləri bizim ən sevimlimiz Nəbinin oğlunun iki evladının gələcək əskərdilər onlar. Onlar saldatdılar. Ona görə deyirəm ki, iki evladı olanın birinə əskər aparsın. Qorxma, daha müharibə qutardı. Neçə dən oğlunuz olsun, qorxmayın. Analar ağlamasın. Anaların iki oğlu olarsa, onlar deməlidir, bilməlidir ki, bu torpağı hər bir insan beş şeyi sevməlidir. Nəyi? Ana. Ana dili deyirlər, ana vətən deyirlər, bir dəfə dədə vətən deyən var mı? Yox, deyək ki, istəyirmir, ək ki. Ananı, vətəni, məmləkəti, xalqı və dövləti sevməlidir. Başqa yolumuz yoxdur bizim insanlar. Bizim hər məclislərimiz bir universitetdir. Burada hər şeyi biz xalqımıza çatdırmalıyıq. Bütün axsaqqallar da, cavanlarımız da bilsinlər. Bu torpaq, bu məmləkət bizimdir. Hər kəs əlini daşın altına qoymalı və məmləkətimizi, xalqımızı yüksəltməlidir. Başqa çarəmiz yoxdur. Bizim xalq qədər qeyrətli, namuslu, qoçaq millət yoxdur. Gördünüz Şuşan alanda nə elədilər. Mən də Kəlbəcər elə bilirdim, hə, bir dərəd Allahın da olsun. Ora Kəlbəcərdən böyük rayon yox imiş, hə, ora cənnət imiş, hə, cənnət ora dön yığılma. Adam orada gedib ölmək istəyir. Nə bil, mən səni çox istəyirəm. Mənim, bilirsən ki, nə mən yalaq döyüləm, nə yaltaq döyüləm, elə adamlardan da zəhləm gedir. Həqiqəti söyləyən bir adamam. Sənə Allah vicdan verib, əxlaq verib, mədəniyyət verib, ustadlıq verib, bunu bax beləcə saxlayasan. Bax, bu kəstumu gərək alandan təmiz saxlayasən, ona ləkə düşəndən sonra, daha gözləmə, indidən gəlçiliyindən saxlamasən, təbrik edirəm, ürəkdən, desəni bir öpüm, bütün insanların hamısını öpürəm, bağırma basıram, çox istəyirəm, çox mübarək olsun, xahiş edirəm, oh, burada kimlər var, ha? Rəşid Muhammadoğlu, Məhrəm Qasımlını və bir də özünüzü ürəkdən alqışlayın və bununla da məclisin daha gür yerinə qədəm qoyun. Var olun. Və bir də çıxış edəcəklər. Aşıq Ələndər Zeynalov,
Aşık Nazim Cedebeyli ve bugünün sebepkarlarının atası Aşık Nebi Nağıyev alkışlarınızla. İnsanlar. Siz bilirsiniz ki bizim bu askerlere bir can borcumuz var. Bir kan borcu. Niye gelmiyor? Sen niye gelmişsin? Keşfet olsun. Ne yapıyorsun? Gel yanımda dur. Benim bak bu insanlara bir can borcumuz var. Bir kan borcumuz var. Allah şehitlerimize min rahmet eylesin. Gazilerimize sağlık versin. Ama hamıdan xahiş edirəm. Şehitleri bir dəqiqəli sükutla yad edək. Hamı ayağa dursun. Xahiş edirəm. Hamı ayağa dursun. Allah rahmet eylesin. Bizim gazilerimize can sağlığı arz edelim. Bunlar gayrettiler, bunlar şalalıklar, bunlar kimdiler bilirsiniz. Allah korusun bunları. Ben sizinle fəxr edelim. Allah size değmesin. Derbele küçüleme aslan mı demem?
Aşıq Dəmir Müsrə havasına biri desin. Güzel alkışlar gelsin. Ay maşallah.